ki məşdənə bilər. Həm əsas, həm köməkçi. Lakin deyə əsas nitq hissəsi var. Ki deyə əsas nitq hissəsi var? Yoxdur ki. Biri o idi, nida. Nida. Bir də ki oymaq gəlmək, getmək fel. Bir əvvəldir, qoşma. Bir də zərf. 1, bir, 3. Biri də 1-dir, ədad. Bir də say. Oldu köməkçi əsas. Köməkçi əsas, köməkçi əsas. 1, 3, 5 tapşırığın doğru cavabı oldu C bəndində məndə. Lakin deyə əsas 2 deyə əsas yoxdur. 2-ni 4-ü çıxırsan qaldı 1, 3, 5. 12. Cümlənin təhlil sxemini müəyyən edin. stol üstə stol üstü bu birləşmədir, parçalanmayacaq. Stol üstündədir. Yəni stolun üstündədir. Söz birləşməsi parçalanmayacaq. Nə siyahı, hansısi siyahı, yazılan fe'l ism vət adlar yazılan, fe'l isfət tərkibi. Tərkib də aydınmdır bir yerdə. Olacaq təyin. Stol üstündədir. Yəni stolun üstündədir. Söz birləşməsi parçalanmır, xəbər. Nə stolun üstündədir. Siyah mübtəda. Hansı siyahı? Adlar yazılmış siyahı, adlar yazılan siyahı, hansı siyahı? Təyin mübtəda xəbər. Hardadır C bəndində? 12-də cavab nə olacaq? C. 13. Nümunədə hansı köməkçi nitq cəlləri işlənib? Nümunədə hansı köməkçi nitqlərdir işlənib? Ya partizan dəstələrinə, ya yada bağlayıcı. Müharibə bitənəcən, bitənə kimi nədi qoşma. Bəli, stol üstündə, stolun üstündə. Deməli, yaşa yazdaq power light-də, müharibə bitənəcə, bitənə kimi qoşma. 1-dən 3-ə keçəndə doğru cavab olacaq A bəndi. İdi hissiyəzdik, bu köməcin itkisidir. 14 Verilmiş cümlələrdə fərqləndirilmiş sözlər qrammatik baxımdan nədir? Ardıcılıqla göstərin. Ömründə gəlməyib doğru dilinə Yəni doğrusuz. Burada sifət isimləşib, yenə də sifət sayılacaq. Qrammatik baxımdan nitq hissəsi deyir sifət. Dərsə doğrusu hər tərəfdən vergüllə ayrılıb. Bu olacaq modal sifət. Doğru dilinə nə? Doğru nə sualına cavab verir. Amma sifətdir, isimləşib də. Yəni ömründə dilinə doğru söz gəlməyib, yanında kiçmini itirib isimləşib. Sifət isimləşə də yenə də sifət sayılır. Hər isəfədən vergüllə ayrılmır, modal. Məqsədə doğru yönlü hala qoşulmuş nə olacaq? Qoşma. Məqsədə sarı. Sifət modal qoşma. Cavabın nə olacaq? A bənd. 15. Tərəfizü doğru olan sözü müəyyən edin. Zahir müəllim, bu arada qeyd edim ki, 19 düz oldu. Yes, əla, super müəllim, qəşəng, qəşəng. Qəbahat uzanma olmalı idi. Uzanma olmalı idi. Yoxdur ki, demişdim uzanma varsa, eee, deməli və göstərilməyibsə səhv sayılır. Zərfli yox zəflik iç olmalı idi. Anlayacaq, anlayacaq olmalı idi, səhvdir. Təkəbbürlü, təkəbbür qoşa b söz kökündədirsə fərqlənməməlidir. Nəhayət. Bəli, doğrudur. Cavabın olacaq B bəndidir. Ayşə Məmmədova, qəşəng 19. Super. Təkəbbürlü yox. Qoşa b söz kökündədirsə, e, orada artıq deməli nədir? Fərqlənməyəcək. Nəhayət uzanma varsa qeyd olunub və qeyd olunubsa doğrudur düzələcək müəllimlər düzələcək narahat olun aydandır elcandır yəni 16-dan yuxarı yazanlar inşallah yavaş-yavaş düzələcək yəni o da axıra yaxın çoxlu-çoxlu sınaqlar, təkrarlar yavaş-yavaş qaydasına düşəcək narahat olmayın və bir də onu yada saxlayın ki bizim sınaqlar qəbul sınaqlarından çətin olur yəni 1 2 3 belə deyək sual həmişə fərqli olur yəni yüksək olur Ə, məsələn bizdə 14 15 yazan gedir, orada 17 18 yazır. Nə bilim bizdə 16 yazan ə, gedir, orada ə, 17 18 19, yəni həmişə fərq olur, narahat olunmayın. Xeyr ay müəllim, pisdir, mən pis demədim ki. Deyirəm ki, yəni daha da yaxşı olacaq. Mən 18-ə yaxşı demirəm. Mən istəyirəm ki, müdavimlərin hamısı 20 yazsın. Mənim məqsədim 18 deyil, ona görə deyirəm. Yəni buna nisbətdə deyirəm mən. Yoxsa 18 əlbəttə ki pis deyil. 17 əlbəttə ki pis deyil. Yəni mən 20, mən istəyirəm müdafiəmləri hamısı keçsin 20 yaşın. Mənim məqsədim 20-dir. Mən buna çalışıram. Və inşallah da ümid edirəm ki olacaq. Narahat olmayın. Bəli müəllim, yəni o adamdan-adama fərqlənir də. Yəni insandan insana görə dəyişən bir şeydir. Məsələn, adam var ki, ola bilər ki, sınaqda aşağı nəticə topluyubdur, ortalama bal ümumi e, sınaqlarda. Amma axıra yaxın dəhli kimi elə çalışır, elə çalışır ki, e, o gedib məsələn, bizim sınaqlarda e, 13, 14 yazan axıra yaxın çalışmaqla gedib onu 20 də eləyə bilər. 15 yazan gedib onu 20 də eləyə bilər. Yəni axıra yaxın sizin çalışmaqdan çox şey asılıdır. Yəni əmin olun ki, daha da yaxşı olacaq. Narahat olmayın. Buna əmin olun ki, orada düşən suallar MHN testlərindən, MHN-də işlədiyiniz sınaqlardan çətin olmayacaq. Buna əmin olun. Siz sadəcə çalışın, vəsalam bitti getdi. Yazandan sizdən artıq deyil. Siz bacaranacaqsınız, yazacaqsınız, vəsalam bitti getdi. Başqa heç nə fikirləşməyə ehtiyac yoxdur. Və məqsədimiz bu 20 uğrunda çalışmaqdır. 20 uğrunda çalışmaqdır. 16-cı sual. Zərf əvəz edən əvəzlik hansı cümlədədir? Heç nədən qorxmayın, müəllim. İnsan həyatda nədən qorxursa, hər rənin fırdanı başını gəlir. O qorxu daim onu təqib edir. Qorxularınıza qalib gəlin, müəllimlər. Nədən qorxursunuz? Gedin o mövzunu açın, daha çox ordan tez çıxdıyın. Qorxub çəkildikcə, qorxub o mövzunu işləmədiksə, o nəticəsi olmayacaq.